Hazırda hazırlayırıq dondurmalı zəvarnoy. Bunu əlavə edəcəyik Napolyon tortumuza. Napolyon tortumuzu sırf dondurmalı halda hazırlayırıq. Bu isə plambir dolğumuz. Bunu da bişiririk. İndi bunlar tortumuzun anası üçün bütün tortları dondurmalı kremlərlə yığacaq və fərqli-fərqli kremlər hazırlayırıq. Hər birinə fərqli dondurmalı kremlər hazırlayırıq. Eklerlerimiz pişti. Baxın necə qabardı, şişdi. Bunlar eklerlerimiz indi içərisini dondurmalı kremlə dolduracağıq. Hazırlayırıq abşeron tortumuzu. Sırf ana reseptlə hazırlayırıq. Əsl abşeron tortundan, ana reseptlə olan abşeron tortunun tərkibində un yoxdur. Ləpələrdən və meringadan ibarətdir. Dadı çox gözəl və möhtəşəm olur. İndi bunu bişirəcəyik klasik tortlar dərsindən. İndi isə hazırlayırıq quş südü tortumuzu. Bugünkü klasik tortlar dərsindən hazırladığımız quş südü tortumuz. Tak, bu isə profitol tortumuzdur. Profitollarımızı bişirdik, hazırladıq. İndi isə profitol tortunu yığırıq. Alt hissəsindəki olan krem yağlı marojna dadında, həm də kərəyağında olan bir kremdir. Bugünkü dəstə kremlərimizin hamısı dondurmalı kremlərdir, amma fərqli-fərqli kremlərdir. Bu hazırladığımız kərəyağlı və dondurmalı kremdir. Üzərinə isə başqa bir krem vuracağıq. Profitolların tərkibindəki krem isə tamam fərqli bir kremdir.